Sabah müqəddəs Ramazan ayının 3-cü günüdür. Ölkə TV-ə xəbər verir ki, Qafqaz müsəlmanları idarəsinin açıqladığı Ramazan təqviminə əsasən sabah üçün imsak vaxtı saat 04:26, iftar vaxtı isə 19:34-də təyin olunub. İmsak duası: Ya Rəbbim indi nə qədər səhərə qalxan mömin varsa, onların niyyətini qəbul et. Bağxiyanlara da niyyət nəsib etdir. İftar duası: İlahiy səndən ötürü oruc tutdum. Sənin verdiyin ruzi ilə iftar açdım və sənə təvəkkül etdim. Bağışlayan və məhriban Allahın adı ilə. Ey yududsuz bağışlama sahibi, mənim günahlarımı bağışla. Allahım, sənin üçün oruc tutdum. Sənə iman etdim. Sənə güvənib dayandım. Ruzi ilə iftar etdim. Bizdən bunu qəbul et. Şübhəsiz sən hər şeyi eşidən və bilənsən. Susuzluq getdi. Damarlar islandı. İnşallah savab sabit oldu. Ey başlanması bu olan Allahım, məni, anatamı və bütün möminləri hesab günündə mağfirət et. Allah dualarınızı qəbul etsin.